Так освобождаем шаг за шагом, село за селом нашу землю. Ukrayna silahlı qüvvələrinin 92-ci briqadası Xarkov vilayətində daha bir yaşayış məntəqəsini, Stary Saltov yaxınlığında olan Moldova qəsəbəsini azad edib. Bu barədə Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko məlumat paylaşıb. Yayımlanan video görüntüdə Ukrayna hərbiçilərinin azad edilən qəsəbədə evlərdən birinin üzərinə bayraq sancması və yerli əhalinin əskərləri sevinclə qarşılanması əks olunub. Шаг за шагом, село за селом, нашу землю. Help you. Слава Украине! Героям слава! Героям слава! Прямо с душа рада. Все? Так, ключ находим. Рады? Конечно! Ключ мы не найдем, потому что... Все, вскрываем. Давай топор. Все, теперь мы вернулись. Я? Там и что? Я же уволена. Нет, какая уволенная? Вот Кабрик вас назначает на пост. Мы объединили округа, поэтому... Мы сейчас их объединим, и вы будете рулить Шестаковым. Да ну, нет, это все незаконно. Все законно.